Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Biz bu buraxılışımızda da noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistanın birgə imzaladığı bəyanatın nəticələri barədə danışacağıq. Qonağımız hərbi ekspert Ədalət Verziyevdir. Ədalət müəllim, hər vaxtınız xeyir, xoş gördük sizi. Hər vaxtınız xeyir. Ədalət müəllim, noyabrın 10-da Azərbaycanın 44 günlük müharibəsi başa çatdı. Biz və bu bəyanatı imzalamaqla hansı üstünlükləri əldə etdik və deyə bilərikmi Azərbaycan bu müharibədən qalib ayrıldı? Əlbəttə deyə bilərik. Azərbaycan bu müharibəyə addım-addım, qarış-qarış, lakin artan bir dinamik sürətlə yaxınlaşdı. Diqqət edirsiniz, münaqişənin ilk günlərindən Azərbaycan ordusu ayrı-ayrı istiqamətlərdə barmaqla sayılacaq qədər kəndlərin azad edilməsiylə müharibənin ilk günlərini başa vurdu. Lakin sonradan xüsusilə də cənub istiqamətində qoşunların belə deyək, rəqibin yarılma ərazisində, müdafiəsinin yarıldığı ərazilərdə hücum istiqaməti bir neçə rayonun azad edilməsiylə genişləndi. Nəticədə heç kimin hətta ən optimist ekspertlərin belə nəzərə almayacağı bir sürət əldə edildi. Ərazinin coğrafi şərtlərini, iqlim şərtlərini davamlı olaraq ordumuzun hər gün daha yüksək hündürlüklərdə yerləşən rəqibin ciddi mühəndis istehkam qurğularına qarşı apardığı mübarizənin belə deyək, bir yeni bir hərb tarixinə yazılacaq tezislərin, yeni bir mübarizə metodlarının ortaya çıxmasına gətirib çıxardı. Ard-arda azad olunan ərazilər, hər gün məhv edilən düşmənin zirehli və zirehli texnikalarının sayında artan, düşmənin hava məkanına nəzarət edən sistem və komplekslərinin bəzən bir gündə bir neçəsinin sıradan çıxarılması nəticə etibarilə düşmənin hava məkanına nəzarətini itirməsinə, Azərbaycan hava hücum vasitələrinin isə havada üstünlüyü əldə etməklə lazımi rəqib hədəflərinə günün istənilən vaxtında gecə və ya gündüz zərbə endirməyə imkan yaratdı. Hədəflərin sıradan çıxarılmasının artan sayı nəticə itibarilə düşmənin döyüş mövqelərini daha erkən tərk etməsi ilə dolayısıyla müharibənin sonunu daha da yaxınlaşdırırdı. Heç kimin gözləmədiyi bir halda Azərbaycan ordusu arxada Xocavəndi, sağda Laçını, solda Xankəndi və Xocalını qoyaraq birbaşa məqsəd yönlü şəkildə iynə kimi ta Şuşaya qədər meylləndi. Şuşaya da Azərbaycan əskərinin göstərdiyi şücayət, digər rayonları da mən qarışdırmıram, amma Şuşanın coğrafi ərazisinə görə buna xüsusilə köklənirəm. Yəni, Şuşanı görənlər və yaxud oranın izləyənlər ən azından kadrlardan bilir ki, üç tərəfdən sıldırım qayalarla əhatə olunan Şuşaya əskərlərimiz xüsusi bir fədakarlıqla irəlilədilər. Bu sıldırım qayaları necə dəf etdilər, yerdən mi çıxdılar, göydən mi indilər və tək qalxmaqla bitmir, savaşaraq qalxmalısan bu qayaları, çünki düşmən yuxarıdan səni görür. Ermənistan tərəfi hücumların qarşısını, tempini zəiflətmək üçün həmin o bizim xüsusi təyinatlarının tempini, əks-hücum tempini azaltmaq üçün Topxana meşəsinə belə yadınızdadırsa ayın 5-də yandırdılar. Bu, həmin hücumun qarşısını almaq məqsədi daşıyırdı. Bu da əskərimizi durdurmadı. Sonunda əcaib bir templə kabus kimi indilər Şuşaya. Hər tərəfdən indilər. Əskərimizin ilk öncə gedib Şuşa həbsxanasına yetişməsi ilk hədəf olaraq Azərbaycan əskərinin həbsdə olan Dilqəmə və Şahbaza göstərdiyi bir vətəndaşına verdiyi qiymətin, göstərdiyi diqqətin bir nümunəsi oldu. Yəni, biz gəldik, biz ilk öncə səni xilas etməyə gəldik və
Belə bir mesajı biz diqqətə almalıyıq. Amma hansı ki ondan əvvəl biz bilirdik onlar orada deyil. Bu bir simvolik məna daşıyırdı. Bu dünyaya bir mesaj xarakteri daşıyırdı ki, bizim günahsız insanlarımızın saxlandığı yerə, yəni bura gəliriksə, digər yerə də gedə bilərik. Bu bir vətəndaşlıq borcuydu, bu bir əskəri borcuydu, bu bir millətin bir-birinə olan sevgisinin, dəyər, verdiyi dəyərin miqyasını təyin edəcək bir meyar idi. Şuşa azad edildikdən sonra biz bunu əvvəlki verilişlərimizdə demişdik ki, Şuşanın coğrafi mövqeyi, Qarabağın coğrafi mövqeyinə hər tərəfdən təsir edəcək bir əhəmiyyətə malikdir. Həm Qarabağın mərkəzi, digər tərəfdən yüksəklik baxımından bəzi yerlərdə 1400, bəzi yerlərdə yüksəkliklərdə 1800-dən artıq hündürlüklərdə yerləşməklə həm Xocavənd ərazisini, həm Xocalı, həm Xankəndi, həm Turşu, Laçın, yəni Kəlbəcər ərazisini belə, Kəlbəcər istiqamətinə belə, Ağdam, Xocavəndi demirəm, hər tərəfə ateş açmaq həm də əraziyə hakim yüksəklikdən nəzarət etmək mümkündür Şuşada. Digər tərəfdən, bu əməliyyatları idarə edən rəqibin bütün kommunikasiya vasitələri, idarə etmə orqanları, mərkəzi idarə etmə məntəqəsi, rabitə qovşağı tamamı Şuşada yerləşirdi. Şuşanın dağılması, əldən getməsi, azad olunması dolayısıyla düşmən ordusunun idarə etmə sisteminin dağılmasına gətirib çıxardı. Nəticə itibarilə bu ateşkəs və s. 3 dəfə imzalanmışdı, effekt vermirdi. 4-cü dəfə erməni tərəfə artıq digər yolu qalmadı. Hərbiçilər də Paşinyana təzik edirdilər, resursumuz yoxdur, savaşa bilməyə. Adicə insan tapa bilmirdilər orduya cəlb eləməyə. Təbii ki, məğlub olan ordu tərəfində döyüşmək istəyən o qədər də çox olmur. Bundan ötürü ya torpaqda doğulmalısan, ya torpağa bağlı olmalısan ki, məğlubiyyət halında belə döyüşə davam edəsən. Ki onlarda da yoxdur. Əlbəttə, ora vətəndaşı olmayan, orada doğulmayan, ora genetik bağlılığı olmayan insanın bir torpaq uğrunda ölməyə çox daha hazır olacağını düşünməyin. İnsan yaşamağa alışıb, ölməyə deyil. Xüsusilə də ermənilər ətrafında müqavimət göstərən texnikanın, əskərin aqibətini görürdülər. Onun qalıb döyüşməsi də məna daşımazdı. Ədalət mən bir qədər öncə, verilişdən öncə Rusiya mətbuatı, Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər yaydı ki, artıq Ruslar Laçın dəhlizini nəzarətə götürüblər. Və noyabrın 10-da imzalanan bəyanatın bu bəndi Azərbaycan ictimaiyyətində, cəmiyyətdə bir mənalı qarşılanmadı, müxtəlif fikirlər səsləndi və müəyyən qədər biz narahatlıqlar hiss edirik. Əvvəlcə onu soruşum ki, bu narahatlıqlara dəyərmi? Və sualımın ikinci hissəsi, Rus sülh məramlıları Laçın dəhlizində olmağına nə ehtiyac var idi? Bilirsinizmi, birinci o bəyanatda işlənilən nəzarətə götürüldü sözündən imtina etməlidirlər. Ora yerləşdirdilər. Nəzarətə götürüldü başqa şeydir, yerləşdirilmək başqa şeydir. Ora biz icazə vermişik, siz də yerləşmişsiniz. Nəzarətə götürmüyordu ki, gəlmişəm, burada hər şeyi öz nəzarətimi almışam, bundan ötürü özüm şərait yaratmışam. Bunlar fərqli şeylərdir. İkinci bir tərəfdən, ehtiyac məsələsinə gəldikdə, təbii ki, ilkin bir razılaşma var. Ermənistandan biz tələb etdiyimiz şərtlərə uyğun olaraq qrafiki aldıqdan sonra, Qarabağın ərazisində və digər Ağdam, Kəlbəcər, yəni əməliyyatların tam azad edilməyən hissələrində erməni silahlıları hələ də qalmaqdadır. Bu ilkin razılaşmada təbii ki, vətəndaşlarımızda, sizdə və yaxud da auditoriyalarda bir çox suallar vardır. O suallardan mənim də özümə aid olan hissəsi var. Yəni, hər şey hələ kifayət qədər aydın deyil, bu da normaldır. Nəyə görə? İlkin razılaşma bu müqavilə demək deyil. İlkin razılaşmadakı 9 bəndin hər birinə aid bəlkə də 10 səhifələrlə belə deyək, aydınlaşdırıcı bir izahatlar gələcək. Bunlar da müqaviləyə əlavə olunacaq və yaxud da müqavilədə əks olunacaq. Əlbəttə ki, biz orada bir kəlmə deyirik, məsələn, Laçın dəhlizi 5 kilometr digər yol çəkiləcək. Hə, çəkiləcək. Hardan, necə, hansı vəsaitlə, kim çəkəcək bu yolun?
çəkilməsi müddətində ruslar harada qalacaq və s. və əlaxır. Yazılır ki, Naxçıvana dəhliz veriləcək. Hardan veriləcək, hansı şəkildə o dəhlizin tam 5 kilometr bizə eni verilmiş olsa, Ermənistana əlaqəsi kəsilə bilir İranla. Fikrim çatır mı nə demək istəyirəm? Yəni, enli olaraq verirsə, onların dəhlizi bizim yoldan. Burada deməli bir tunel ya alt keçid nəyisə və yaxud da körpü bir söz mövzu belə deyək müzakirə mövzusudur. Bunların heç biri əksini tapmıyor. Bu bir niyyət protokoludur. Ümumilikdə prinsiplər sadalanır ki, biz nəyi necə edəcəyik. Detallar barədə rəsmə açıqlama yoxdur. Amma şəxsi qənaətimə uyğun olaraq bəzi fikirləri sizinlə bölüşə bilərəm. Biz Qarabağ heç zaman yerli əhalisinin oradan çıxarılması, aborigen əhalidən gedir, hansı ki orada doğulub, boya başa satıb və oranın kökənli, belə deyək, yerli əhalisindən söhbət gedir. Onların heç vaxt oradan çıxarılması və yaxud da yaşamağına hansısa qadağaların qoyulması barədə bəyanat səsləndirməmişik. Rəsmi mövqeyimiz Azərbaycanın belə olub ki, yerli əhali bizimlə birlikdə İlk öncə dediyimiz kimi yüksək muxtariyyət, sonra muxtariyyət, sonra isə mədəni muxtariyyət, ondan sonra isə məlum oldu ki, bunları erməni istəmədiyinə görə bu muxtariyyət məsələsi tamamilə aradan qalxdı. Yeri gəlmişkən bu müqavilənin ən müsbət cəhətlərindən biri odur ki, 97 il qabaq Azərbaycana məcburən sırınmış bu muxtariyyət məsələsini Azərbaycan əsgərinin sahədəki döyüş əməliyyatlar teatrındakı uğurlu əməliyyatları bu muxtariyyət məsələsini tamamilə ləğv elədi. Ermənilərlə çox itirdiyi də bu oldu. İndi 7 rayonu qaytarırlar mı? Ətraf, qaytarırlar. 3 rayonu daha doğrusu da özləri qaytarır. Yox, təbii. Yəni, bəs bu 4 rayonun azad edilməsində nə qədər insan itirdilər, nə qədər resurs xərclədilər, orduları darmadağın oldu. Ermənistanda ordu deyə bir şey qaldığını düşünmürəm. Qalıbsa da sanıq-salxaq bir şeylər olacaq. Bu, mən tam məsuliyyətimlə deyirəm. Əgər ordu qalsaydı, Şuşa kimi qala getməzdi. Ordu qalsaydı, hər tərəfə erməni olan bir ərazidə qoşunumuz çıxıb Qarabağ incisin bir gecədə ələ keçirməzdi. Demək ki, müqavimətləri qalmıyor. Şuşaya çıxmaq elə də asan bir şey deyil. Piyada çıxmaq belə çətin bir şeydir. O ərazilərə gəldikdə. Bəli, sülh məramlar yerləşdirilib, bunlar Rusiyana aiddir. Təbii ki, insanımızda bəlli bir Rusiyanın narahatçılığı var, bu anlaşılandır. Çünki Rusiya uzun müddət Ermənistanın silahlanmasında, həm də Ermənistanda bazası var, Ermənistanla strateji əməkdaşlıqla müqaviləsi var. İnsanımız ola bilsin ki, 92-ci ilin, 90-cı ilin yanvarın, Xocalı faciəsin, bunlarda Rusiyanın bir tərəf mövqe tutmadığını xatırlayır. Lakin dünyanın qəbul bizim istəməsək belə müəyyən bir reallıqlar var ki, biz onları qəbul etməliyik və edirik də. Bu nədən ibarətdir? Biz ilk bir neçə dəqiqə öncə dediyim kimi erməni vətəndaşın Qarabağa qayıdıb orada yaşamasını iddia belə deyək təklif edirikmi və o sözü biz rəsmən səsləndirmişik, deyilmi? Deməli o vətəndaşın ora qayıtmasını orada Azərbaycan əsgəri var isə Erməni vətəndaş ora hansı belə deyək erməni tərəfindən düşünsək, hansı zəmanətlə qayıdacaq? Təhlükəsizlik məsələsi necə olacaq? Biz ora türkləri qoya bilmirik, çünki türklər zaten ermənilərlə bizimlə olduğu qədər münasibətləri gərgindir. Amma biz dünyaya səmimi olduğumuzu göstərmək üçün rusların ora gəlməsinə imkan yaradırıq ki, bax Rusiya sizin müttəfiqdir. Onların iştirakı ilə gəlin, yerləşin. 5 ildə də ruslar da orada olacaq. Biz də ümumi təhlükəsizliyə Azərbaycan zəmanət verəcək. Belə götürdükdə bundan belə deyək, yuxarı təhlükəsizlik biz erməni üçün təşkil edə bilmirik. Biz bunu erməni vətəndaşı olan, erməni əsilli vətəndaşlarımız üçün komfort şəraiti yaratmaq məqsədi ilə atılmış bir addım kimi dəyərləndirəm. Komfort dediyim təhlükəsizlik baxımından. Bəs dediyiniz o Rusiya ilə bağlı bayaq sadaladığınız amillər Azərbaycan üçün təhlükə yox, narahatlıq yaratmağa əsas verirmi? Bilirsinizmi? Azərbaycan nə 90-cı illərin Azərbaycanıdır, nə
belə deyək, o 93-cü ilin Azərbaycanında. Azərbaycanın birincisi ciddi potensiala malik artıq döyüşlərdə bərkimiş bir ordusu var. 2000 gəlmə hansısa əskərin Azərbaycanda fon dəyişəcəyi və s. və ilaxır düşünmürəm. İkincisi, insanlarda narahatlıq anlaşılandı. Bu ondan irəli gəlir ki, Qarabağ bizim üçün nə qədər həssas mövzudur ki, siyasətdən, hərbidən anlayışı olmayan insanlar müqavilələrdə, sənədlərdə, hərflərdəki, belə cümlələrdəki hərflərə, sözlərə, ifadələrə, müqavilənin xitam verilməsi şərtlərinə çox həssas yanaşırlar. Bu, bizim Qarabağ mövzusunda belə çox ciddi həssasiyyətimizdən irəli gəlir. Ondan irəli gəlmir ki, insanlar bizim əskərin qələbəsini şübhə altına almaq istəyir. Qətiyyətlə bu fikirdən kənara. Əskərimiz qalibdir və böyük bir yaxı qeyd elədim fikrimi. İlk öncə də bilərəkdən ondan başladım. Yəni, Şuşa əməliyyatı dünya hərb tarixinə bir inci kimi yazıldı. Burada biz digər bir milləti ora gətirməklə bir problemin içinə problem soxmuş olardıq. Niyə? Tutaq ki, Azərbaycan öz ərazilərini Rusiyanı dəvət eləmədi, ATŞ-sə də razı olmadı, tamamilə təmizlədik. Rusiya çəkildi öz ərazisinə. Öz ərazisinə üzr istəyirəm. Rusiya gəlmədi, amma Ermənistan da əraziləri boşaltdı, çəkildi, getdi Ermənistanın daxilinə. 3-5 silah tapacaq, deyilmi? Ən az Ermənistanda qalanlar var, sərhəddə saxladıqları var, kimlərsə verəcək, havadarlar var, verəcək. Azərbaycanı yenə Gəncəyə, Bərdəyə atdıqları bir kimi bir təhdidlər edə bilərlər, indi də Qarabağ ərazisində və yaxud da digər ərazilərə. Ermənistan KTMT üzvü olduğuna görə biz onun xətirinə dəymədik bu müddətdə. Amma Qarabağda bizim döyüş əməliyyatları bitdikdən sonra bu təhdidlər olarsa, biz məcburən Ermənistanı o vasitələri, bəli, BMT-nin bəlli bir, bilirsiniz, Birləşmiş Millətlər Təşkilatı ilə 51-ci maddəsi var, dövlətlərin özünü müdafiə hüququ haqqında, sərhədlərin toxunulmazlığı və tarix kontekstində. Bu zaman biz cavab veririk. Ermənistanın müqaviləsi var Rusiya ilə, KTMT ilə daha doğrusu, həm də Rusiya ilə strateji tərəfdaşlar altında. Bizimki də çox da açıqlanmasa, Türkiyə ilə prezident artıq açıqlar ki, belə bir müqavilə var. Bu isə münaqişənin zonasının böyüməsinə gətirib çıxacaq. Yəni, münaqişə Türkiyənin, Rusiyanın, bizim və əldə olunan bütün o əvvəlki razılaşmalar, birgə formatlar hamısı bir anda əhəmiyyətini itirəcək. Yeni bir siyasi hərbi situasiya formalaşacaq. Biz zaten hiç vaxt çalışmamışıq müharibənin münaqişə belə deyək, zonasının genişlənməsinə. Buna Ermənistan çalışıb. Ermənistan atıb Gəncəyə, Bakı ətrafına, Bərdəyə, saymayaq, demək olar, hər yerə atdılar, Kürdəmirə belə atdılar. Bu nə deməkdir? Bu demək ki, dolayısıyla biz ruslara razılıq verməməklə Ermənistanın hansısa formada maraqlarının təmin olunmasına gətirib çıxarardıq. Fikrimi çatdırmaq istəyirəm. İndi yəni, hansısa cinayət olacağına istisna etmək olmazdı. Cinayət yox. Zaten bunlar bunu ardıcıl eləyirlər 45 gündə. Son ateşkəs imzalanana qədər hər yerə atdılar. Hara ata bilərdisə atdılar. Bəs sizcə bundan sonra ateşkəs bəyanat imzalanandan sonra biz inana bilərikmi ki, Ermənistan yenə də belə bir faciələr törətməyəcək? Bax, indi mən ora gəlirdim, siz məni qabaqladınız. Bu ardıcıllıq ora gəlirdi. Bir şey qeyd edeyim, biz Laçına 5 kilometr enində bir koridoru veririk, ruslar orada yerləşəcəklər, rusların fəaliyyətinə nəzarət türklər eləyəcək, türklər də iki dövlət, bir millət olduğumuza görə hesab edin ki, ruslara nəzarəti yenə də Azərbaycan Türkiyə tərəfindədir. Buna görə də hal-hazırda Türkiyənin Müdafiə Naziri və bir çox generallar, üst məqama aid hərbiçilər Azərbaycan-Rusiya tərəfi ilə ciddi təmasdadılar. Bunun, bu monitoring mərkəzinin sülhməramlı fəaliyyətə nəzarət mexanizminin işlənməsi üzərində çalışmalar davam edir. Detalları ilə heç kim hələ tanış deyil. Razılaşma əldə olunandan sonra yəqin ki, bu barədə aidiyyəti üzrə və ya mətbuata
məlumat veriləcək. Bizim Bılaçın dəhlizin verməyinizlə Ermənistan vətəndaşı, yəni erməni qohumu yaşayırsa Qarabağda, onunla bir əlaqə qura bilsin. Gələ biləcək, təhlükəli. Eyni əlaqəni də biz əldə elədik. Naxçıvan tərəfdə, bəli, bizim orada əvvəlcədən əlaqə vardı. Böyük ehtimalla həmin o Zəngilanın Mincivan kəndindən keçməklə Mehriyə ərazisindən Naxçıvana birləşdiyimiz yerdə bizə həmin ölçülərdə, həmin o 5 kilometrində bir dəhliz təqdim olunacaq. İlkin mərhələdə bu dəhlizin də təhlükəsizliyi Ermənistan ərazisindən keçdiyinə görə Rusiyalılara həvalə olunacaq. Məntiqlidir. Burada da Rusiya təmin edir, orada da. Nəzarət isə orada nəzarətə Rusiyanın özü cavab deyir. Qarabağda Türklərə aiddir. Bu koridor çox önəmli olacaq. Bu Naxçıvanı, o cümlədən də Türkiyəni birbaşa Azərbaycana, Azərbaycandan isə digər ölkələr, o cümlədən Rusiyaya, Orta Asiyaya bağlayacaq, Orta Asiya üzərindən Türkiyənin daha qısa yolundan İpək yoluna birləşdirilməsi təmin olunacaq və s. və ilaxır. İndi bizim digər bir məsələ bu kontingent nə işləri görəcək, nə funksiyaları yerinə yetirəcək? Bu, sülhməramlı bir kontingentdir. Yerləşəcək Azərbaycan ərazisində. Böyük ehtimalla elə Laçın rayonunun ərazisində. Zaten artıq orada Laçın və yaxud da Şuşa demək anlam daşımır. Muxtariyyət olmayandan sonra ərazilər zaten hamısı artıq Azərbaycan ərazisidir. Bunların fəaliyyət marşrutları, müşahidə postları, giriş-çıxış üçün nəzarət buraxılış məntəqələri. Mən xəritəsini gördüm onun, amma Riyada paylaşılmışdı, amma onu ciddi qəbul eləmədim. Orada səhv eləmirəmsə, Ağdam ərazilər var. Ağdam var, digər ərazilər var. Sonra bura gətirilən taborların, biz desant tabor olduğunu görürdük, orada isə motatıcı taborlardan söhbət gedir. Biraz ciddi qəbul eləmədim. Düşünürəm ki, bu həm də imza yox, bir şey yox. Xəritələri adətən kim hazırlayıbsa, bir hazırlayanlar, onu təqdim edənlər altından imza edir. Üst qurum, hansı ki buna cavab deyikdir, bu işləri nəzarət edəcək, o da bunu təsdiqləyir. Burada nə təsdiq var, nə imza var. Sadəcə bir xəritə var, mən onu ciddiyə almıram, halbuki yayımlanır. Müdafiə Nazirliyin öz saytında da belə bir şeyə rast gəlmədim, Rusiya Müdafiə Nazirliyin. Ortalama olaraq təbii ki, hər bir Azərbaycanlı istəyərdir ki, ərazimizdə digər ölkənin hərbisi olmasın, Qarabağ azad olsun. Amma, baxın, siz biyaq dediyiniz o sualın cavabına qayıdıram. Ermənistan hər hansı bir təxribata əl atarsa, bu müqavilə dərhal qüvvədən düşmüş hesab edilir. Bu müqavilə üzrə tərəflərin hər hansı biri öz vəzifələrini yerinə yetirmirsə və ya ona səhlankar münasibət bəsləyirsə, o zaman Azərbaycan müqavilədən çıxmaq hüququnu daim özündə saxlayır. Bütün hadisələrin Azərbaycan ərazisində baş verdiyini nəzərə alsaq, yəni burada şərtləri diktə edən tərəf olaraq Azərbaycan hakimiyyətidir. Siyasət icana prezident var ortada. O, heç vaxt razı ola bilmərik ki, hansısa qüvvə gələcək burada, kimlənsə birləşəcək, təxribə xeyir. Xeyir və xeyir. Azərbaycan ərazisinə Ermənistan tərəfindən atılan ən kiçik bir daş belə, güllə demirəm, bizim üçün birbaşa təhdiddir. Həmin atılan ərazi, həmin hədəfin yerləşdiyi ərazi Azərbaycan üçün artilleriya atəşinin legitim hədəfidir və bu müqavilənin tamamilə aradan qalxmasına şərait yaradır. Ona görə də Ermənistan bu hərəkəti etməmişdən öncə fikirləşməlidir. Həm də müqaviləyə təhlükəsiz zəmanətli verən, bu müqavilənin yerinə yetirilməsində tərəf kimi Rusiya buna cavab deyir ki, Ermənistan susacaq. Bildiniz mi? Pozulduğu anda buyur, ya tədbirin qıl, ya mən bu işdə yoxum, vururam. Qısa və konkret. Ədaz bəyəm, siz bu prosesdə Türkiyə amilini qeyd etdiniz. Ötən gün Prezident İlham Əliyev də Türkiyə nümayəndə heyətini, Xarici İşlər Nazirini, Müdafiə Nazirini qəbul edərkən dedi ki, biz Türkiyə-Rusiya birgə atəşkəsə nəzarət mexanizminin fəaliyyəti ilə bağlı danışıqlar aparıq və
bizim istədiyimizə çatdıq, nail olduq və Türkiyə faktoru burada var. Eyni zamanda Erdoğan da bununla bağlı öz fikirlərini bildirdi ki, Türkiyə burada var və nəzarət mexanizmində iştirak edəcək. Amma ötən gün Rusiya Xarici İşlər Nazirinin rəsmisi Maria Zaharova belə bir ifadə işlətdi ki, Rusiya-Türkiyə sülh mərkəzi Azərbaycan ərazisində yerləşəcək, amma Türkiyənin sülh məramlı əməliyyatlarla heç bir əlaqəsi olmayacaq. Biz bunu rəsmi Moskvanın mövqeyi kimi qəbul edə bilərik, yoxsa Zaharovanın növbəti bu şəxsi fikridir? Valla, Zaharova indiyə qədər o qədər bəyanatlar verib. Onları ard-arda düzdükdə bir-birinə zidd olan, əks olan, üzr istəmələrlə belə davam etdiyini görmüşük. Biz Zaharovaya bir sual ünvanlayaq o zaman. Əgər müqavilədə nəzarət mexanizminə Türkiyə və Rusiya birgə sülhməramlı fəaliyyətə nəzarəti Türkiyə və Rusiya birgə həyata keçirəcəklər cümləsi var müqavilədə. Türkiyənin adı çəkilmir, Xədayət müəllim, orada müqavilədə 5-ci bənddə. Yox, bunu prezident özü dedi. Prezident, amma sənəddə olmadığına görə bir qədər o çaşqınlıq yaradır ictimaiyyətdə. Amma Zaharova deyir ki, Türkiyə sülh məramlı fəaliyyətə qarışmayacaq. Bəli. Monitorinqdən mütləq Türkiyə olacaq. Bu bir mənalıdır, bu prezidentin mövqeyidir, mənim mövqeyim deyil. Bəli. Bunu haradasa yazılmağı, yazılmamağı, mən bir yaxud dedim, bu ilkin bir sənəddir və onlayn imzalanmış bir sənəddir. Yəni, dünyada birinci dəfə idi ki, hansısa müharibə onlayn bitirdi. Bu da bir tarixə düşdü. Amma düşünmürəm ki, bütün detallar və s. və ilaxır burada öz əksini tam tapıb. Onun üçün deyirəm ki, müqavilə şərtlərində bu zaten dünən açıqlanmalıydı bu Rusiya ilə Türkiyənin nəzarət mexanizminə aid. Onun imzalanmamasına da səbəb hansısa detalların sonuna qədər razılaşdırılmadığından xəbər verir. Yenə də biz rəsmilərin açıqlamalarını gözləmək məcburiyyətindəyik. Bir çox səsləndirdiyimiz fikirlər özümüzə aiddir. Çünki rəsmi açıqlama hələ bugün gözlənilir. Yəqin ki, Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Aziyevin brifingi olmalıdır. Səhv eləmirəmsə bugün. O açıqlamalardan sonra bəzi detallara tam 100% olmasa, əksəriyyətinə aydınlıq gələcək. Amma tam aydın olması üçün mütləq müqavilə imzalanmalıdır. Müqavilənin şərtlərinə baxıb konkret faktları deyə bilərik. İstənilən halda Azərbaycanın 7 ətraf rayonu azad edilib. Qarabağda Şuşa kimi bir strateji mövqe, o cümlədən Hadrut, Xocavəndin bir hissəsi, Xocalının bir hissəsi, Laçının bənzi kəndlər. Artıq Azərbaycan ordusu güc hesabına azad edib, bunlar artıq bizim belə deyək birbaşa nəzarətimizdədir. Digər ərazilərə də gətirilən Rus qoşunları daha təhlükəsiz şəkildə erməniləri oradan uzaqlaşdırmaq, vətəndaşımız olan ermənilərin isə oranı yerləşdirmək məqsədi ilə atılmış addımdır. Bu müqavilə də müddətsiz deyil, bəlli bir müddəti var, bəlli bir şərtlər var. Ermənistan tərəfində kataklizmlər davam edir. Yeni gələcək hakimiyyət ya kütlənin müharibəyə davam çağırışına cavab verməlidir, ya da ki, Paşinyan kimi yenə də bir ay, iki ay sonra hakimiyyətdən getməlidir. Və kütlənin də müharibəyə davam çağırışı Ermənistanın olan qalan potensialının da məhv edilməsi ilə nəticələnəcək, o zaman nə sülh məramlı ehtiyac qalmayacaq, nə digər qüvvələrə zaten döyüşəcək bir potensial artıq diqqəti cəlb etmir. Kifayət qədər ağır itkiləri var, bu itkilərin yerini yaxın 10-15 ildə dolduracaqları da real görünür. Bəs sizcə necə düşünürsünüz? Ermənilər azərbaycanlılarla birgə yaşaya biləcəklərmi? Baxın, təbii ki, biz düşündük ki, Xocalı hadisəsini alqışlayan bir millətin gəlib bizimlə yanaşı yaşaması mümkündürmü? Bilirsiniz, tarix zaman çox yaraları sağaldır. Əslində qalsa, biz 1905-ci, 15-ci il, 17-ci il qırğınlarını da unutmadıq. Amma Bakıda bugün yaşayırlar. Ermənistan Müdafiə Nazirinin bacısı mən doğulduğum Kürdəmir rayonunda yaşayır. Müsahibə də yayımlanır. Müsahibə də verir. İnsan əhali ona qarşı
Yəni məcburuq biz da bu onu düşmən yaşamağa, yox? Biz onu düşmən kimi görmürük ki, bizə qarşı silah çevirməyibsə, biz onunla yaşaya bilərik. Əgər o hər hansı bir cinayət törətməyibsə, Azərbaycan xalqına, konstitusiyasına, qanunlarımıza hörmətlə yanaşırsa, o qadın çıxış elədi, qardaşından fərqli olaraq o bizə güllə atmayıb, yaşayıb, talih gətirib onu Kürd Əmrə. Mən onu rayondan olduğum üçün araşdırdım da. Qonşularla çox yaxşı münasibət, hər kəs onun erməni olduğunu bilir, heç kim də onu buna görə nə bilim, qınamır, buna görə onu sıxışdırmır. Əksinə, deməli yaşamaq mümkündür. İnsanların bu siyasi, hərbi, belə deyək, iddialar, nə bilim, daxili insanların bir Qarabağa gəlib o Paşinyanın özünü biraz bir yeşə göstərmək istəməsi və s. Bu fəlakətlərin əsasını boyudur. Əslində biz Qarabağa yüksək muxtariyyət 5 rayonu verin, 2 rayonu sonra danışaq deyirdik. Nəticə nə oldu? 5 rayon da gəldi, 2 rayon da gəldi, muxtariyyət də getdi, koridor da... Şuşa gəldi, koridor açıldı Naxçıvana, Qazağın 7 kəndi müzakirə mövzusu olacaq. Bilirsinizmi, qalib tərəf bizik, şərtləri biz diktə edəcəyik. Nə Rus ordusu in haqqı da orada şərt qoymaq, nə digərinin, orada Azərbaycan əsgərinin qanı var. Orada şərti bizim siyasi rəhbərlik diktə edəcək, digərlərə amin deyəcək. Deməyəcəyi təqdirdə əsgərimiz hələ oradadır. Nə lazımdırsa onu da edəcək. Səbrimiz də bizim kifayət qədərdir. 30 il dözdük, dişimizi qıcadıq. Amma unutmadıq. Unutmarıq da. Və bu baş verənlər də bizə göstərir ki, tarixi doğru dürüst yazıb, yaşadıb, növbəti nəsilə ötürmək lazımdır. Vaxtı ilə mənim babam deyirdi bu barədə, 70-ci illərin ortalarında o Sarıqamış savaşında iştirak eləmişdi. Deyirdi ki, ermənilər hamilə qadınların başına boynaşdılar, nə bilim, yanan samaları qadınların kürəyinə bağlayırdılar, belə filan. Baxırdım, kitabda heç arada yazılmayıb. Gedirdim məktəbə, məktəbdə də bu barədə müəllim demir, ətrafımda da demir, valideynlərim də əslində demirdi. Çünki onlar da məni kimi oxuyuduqda, o kitablarda yox idi. 90-cı illərdə bu baş verəndə xatırladım, amma da onun deyirdik ki, yəqin babamız qocalıb bir əzdə, ola bilsin hansısa, şişirdir, bəlkə də nəsə görüb. Amma kişi sağlam kişi idi, hər şey at çapırdı, yəni bu, bildinizmi, sıçrıyırdı ata o yaşında. Belə bir adam niyə görə çaşsın, ya şişirtsin, yəni niyə heç nə şişirtməsin, bunu şişirtsin? O sualları vermirdi özümüzə. Amma siz xoca aldı, sonradan, anladıq ki, bəli, eyni şeylər təkrarlandı. İndi bunu biz bu əməliyyatları da, bu hadisələri də hamısının ardıcıllıqla döyüş əməliyyatlar kitabında necə yazılıb, hansı gün hara girdik, neçə nəfər yaralandı, haran aldıq, haradan hara keçdik. Bunların hamısı bir kitabların, filmlərin mövzusu olacaq. Şuşa əməliyyatı bir Nobellik bir filmin senarisidir işləyən olsa. Bir mənalı tam məsuliyyətimlə deyirəm. Mən elə filmlərə baxmışam, o Entebbe əməliyyatı zadı və s. Orada Şuşa deyildi, sadəcə bir aeroportu götürmüşdü İsrail qoşunları. Amma burada onun 10 qatı var. O əməliyyatın 10 qatı var burada. Həm də o aeroport dediyin, həm də Afrikada. Burada topla, tüfəhlə silahlanmış düşmən, həm də Şuşada. Sən də xəncər kimi sancılırsan Şuşaya hər tərəfdən. Əlbəyaxa döyüşürsən. Və sonda siz Xocalının adını çəkdiniz. Elə bu məqamda o sualı da verim. Biz bəyanatda Xocalı, Xankəndi və Xocavəndin adını görmədik. Cəmiyyətdə həm də bu suallar yarandı. Niyə bəyanatda həmin rayonların adı ilə bağlı heç nə yoxdur? Proses necə olacaq? Orada nəzarəti kim həyata keçirəcək? İdarə etmə necə olacaq? Bilirsinizmi? Əgər muxtariyyət yoxdursa, artıq bütün Qarabağ Azərbaycandır, bir mənalı. Əvvəlcədən də Azərbaycan idi, amma orada bir muxtariyyət halqası vardı boğazımızda. Bu halqa artıq yoxdur, deyilmi? Oranın adı çəkilməməsi ola bilsin ayrıca bir müzakirə mövzusu olacaq. Çünki oranı
tamamını biz silah gücünə əldə etməmişik. Silah gücünə əldə etdiyimiz mövqeylərimizdə biz indi dayanmışıq. Orada da belə səslənir ki, mövqeylər əldə etdiyi, yox, tərəflər. Tərəflər olduqları mövqeylərdə qalırlar. Bu nə deməkdir? Biz düşünürəm ki, oradakı erməni silahlıları, biz heç vaxt qondarma qurumu tanımadığımıza görə, ona bağlı olan silahlı bölmələr, birləşmələrdə qəbul etmirik. Bizim üçün bir düşmən var, o da Ermənistan silahlı qüvvələri. Yəni, həmin o Qarabağda olan qoşunlar da Ermənistan silahlı qüvvələrinə aiddir. Müqavilədə də var ki, Ermənistan silahlı qüvvələri o Azərbaycan ərazilərini tamamilə tərk edir. Muxtariyyət yoxdursa, Qarabağ Azərbaycan ərazisidir mi? Ərazisidir. Silahlı qüvvələr Ermənistana aiddir mi? Ermənistana aiddir. Tərk etməlidir mi? Tərk etməlidir. Lakin adının bayramımız orada olacaq mı? Mütləq olmalıdır. Elə şey mi olur? Bu, bilirsinizmi, absurd olaraq, bəli, bu müqavilənin yerinə yetirilməsi, çıxarılması, şərtlərin razılaşdırılması, bu biraz uzun çəkən bir proses olacaq. Heç kim bu dəqiqə düşünmür ki, gedim tez Xankəndidə bayraq sancım. Xeyr, məqsəd bu deyil. Məqsəd oradakı silahlı insanları çıxarmaq. Oradakı sabitliyi, belə deyək, təhlükəsizliyi təmin etmək. Ondan sonra Azərbaycanın üsul idarəsi altında erməni vətəndaşlarımızın ora qeydiyyatı varsa ora qayıtması. Belə deyək, bizim polis orada olmalıdır. 2000 nəfər adam gəlib cəmisi. 2000 nəfərin 1000 nəfəri ən azı təminat təchizatdır. Yəni sürücüsü, rabitəçisi. Əlbəttə ki, bu qədər texnikanı kim sürür? O 2000 nəfərin içindən sürür də. Onlar ayrı kontingent deyil ki. Rabitəçisi var, sürücüsü var. Yeməyi, içməyi, camaşırxanası, parkı, yanacağı, ambarı, paltarı, bunları texniki heyət, maddi texniki təchizat məsələlərinə cavab olan heyət var. Bundan başqa həmin bölmələrin belə deyək, tərkibində, gələnlərin tərkibində bu əməliyyatların razılaşdırılması üçün bir idarə heyəti var. Hansı ki, o prosesə qatılmır, o idarə edir bu bölmələri. İdarə heyəti hərbisən, belə deyək. O var. Bunların içində ola bilsin ki, belə deyək, digər nəzərdə tutulmayan sanitarlar, tibb məntəqəsi, bildinizmi, həkim personalı və s. Bu da insan, hərbisi, o 2000 adam. Bunları çıxanda yerdə 1000 nəfər kimi bir heyət qalır. 1000 nəfərlə bütün Qarabağ ərazisini təmin etmək, bu gülünc bir şeydir. 1000 nəfərin maksimum təmin edə biləcəyi 10 kilometr, 15 kilometrlik bir zolaq ola bilir. 10-15. Kəlbəcər 150 kilometrə yaxındır. Bildinizmi Kəlbəcərlə Qarabağın sərhəddi? Bunlar müşahidə məntəqəsi olacaq. Düşünürəm ki, orada Azərbaycanlı silahlı qüvvələrin də yerləşdirməsi, hansı mövqelərimiz var əldə etmişik, bizim oralardan çıxmaq fikrimiz yoxdur. Qətiyyən, biz oranın silah gücünü əldə etmişik. Niyə görə mən çıxmalıyam ki, kimsə gəlsin mən əldə etdiyim ərazini, qan gücünü əldə etdiyim ərazini çıxım, sənə verim ki, sən idarə etsən. Bu qətiyyətlə qəbul edilməz. İnanmıram ki, Azərbaycanda kimsə buna hədiyə. Çox sağ olun, Ədad Bəyəm. Təşəkkür edirəm. Siz sağ olun. Gəldiniz və çalışdıq ki, qaranlıq məqamlara aydınlıq gətirək. Belə biz bugün noyabrın 10-da imzalanan birgə bəyanatın nəticələrini müzakirə etdik. Qonağımız hərbi ekspert Ədalət Verdiyev idi. Növbəti buraxılışda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.